Bu əməli fərmə sıxışsa ağ gününüzü görmüşəmsiniz. <laughs> Neyinə görəsə davam eləyə? Bununla maraqlı yerlər var. Gedin. Bu yanda qaçaq. Əslində məşəqləməs biz imişdəyik. İmişli qəzintilərimiz davam eləyir və Burada kendin en yaşlı sakinlerinden birini geldi ziyaret edecek. Bu Cefer Abbas Abbas Kuloğlu'du. Abbas Baba 1912. ilde İmişir anında anında dünyaya göz açıyor. Abbas Baba necesiniz? Sağ ol, yakışıyım. Canınız başınız necadi? Yakışım bitiyor. Şükür, şükür. Ay babam. Bak, nedense Nə üçün biz yaşıl kəsədin çəkmişik də? Doğulduğu il və ay yoxdur. Nədəsə şəhər ayları göstərmirlər. Yox, sizdə var. Sizdə e, noyabrın 10-u, sən dünyaya gəlmisiniz. Amma biz çoxlarında yoxdur. Burada babamızın şəkilləri də var. Nəzərə çatdırım ki, Abbas baba düz 3 dəfə evlənib. Sonuncu evliliyini 80 yaşında eləyib. Niyə 3 dəfə? Nə? 3 dəfə niyə? Nə alırsınız? Sonra da gittim, yalakta birin aldım. Onlar rahmeti gitti, bunu Allah uzun ömür eylesin inşallah, Allah koşa karıtsın. Tamam. İnşallah. Ay baba, oğuldan, kızdan neyin var? Haşta sekiz nevam, nesicem var. Maşallah. Oğlum kızım. nevam, nesicem. Maşallah, Haşta sekiz var. Baba, Rusça bilirsen. Az mı? Rus sevgilin olur. Rus sevgilin olur. <laughs> <Sessizlik> <laughs> o kadar ne bu? Moskova değil, Kiev. Hadice yık, hadice. Sen ne oturmuşu hadice yık. Kiev'den yüz vagon benim <messizlik> <laughs> Yunay baba ilçe Ha he. kızlar mı? O kızlar götürür. <messizlik> <mahtelikrep> atları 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 yanında kalır. O kalır. Sevgilim aşk olmasa var mı? Bütün hapsanlar. mahrum olan. insan gibi gayet anadır Aşkından mahrum olan insan ya bir canadır Aşkından yalnız mahabbettir hayatın, hayatın

Emmeyen her şergini, her yüzünü divan ediyor. Aman aman aman. Baba, neyine mi lazım ki 102 yaşa satasın? <laughs> neyine mi lazım ki 102 yaşa satasın? Ne lazım? Neyine ki biz de 102 yaş yaşayalım? <laughs> <laughs> <Neylemeye gülüyor> Böyle yakışıklı dostlarla, yaxşı isteyen oğlanlarla, yaxşı kızlarla, arvatlarla, <laughs> ne Kişi şey gözü mutlu, kişi ekliği gözü mutlu. Böyle hanemdelerin Baba, ailenizde nesilde uzun ömürlü olup, ha? ailede nesilde uzun ömürlü olup adam. Olur, olur. Kim olur? Olur. Nenem olur, minem. Neçi yaş olur? Olmuyor mu da 95-100 bile yaşıyorum. Yıldan bu düğün yanın, Malın devletin yurdum bu dünyanın malın devletin Elini aşırdın güzel ne kaldı? Ellerini açırdın güzel ne kaldı? 🎵Kime daldı, bakmadan sabah göze ne daldı🎵 🎵Ne daldı, kime daldı, bakmadan sabah göze ne daldı🎵 Eski Naz Nene'nin 113 yaşı var, 1900'üncü yıldandı. Ay nene, necesen? Canımda dağılıyor. Çok mutlu olurum, ay nene, neşe olmuşsun? Gəl nəçi olmusan nəçi nə işləmsən? Yaxşı yaxşı gəzmişəm, yaxşı yeyilmişəm. Gəl gəl canı çağılağına. Nənə Burada yazır ki subaysan. Hoşuna geldi. Ha aynen mm. Evlat ha. Evlatdan, nevədən, nəticədə nəyin var? İyirmidən artıq nəvəm var. Nasıl? Nəticəm var. Nasıl? Ondan yep. nəticəm var. Neçə evladım var? Ha? Neçə evladım var? övlədim. Beş altı uşu varlan. <laughs> Yaş. 7 də nəyinə? İxtilə xəbərin yoxdu, 7 dəliymiş. <laughs> <laughs> Harda işləmirsən? İşləməmişəm, işləməmişəm. Elə kişi gətirib yemişəm. <laughs> Neçə yaşında gətirib? Ne bileyim, on beş yaşım var. Ne töğün nece keçi anne? Ha? Töğün nece toyu? töğün? Töğüne denilen zaten ben <laughs> çekildim, doğru. Şu seni faytondan getirdi, piyada geldin, atın belinde geldin. Atın belinde. Gelirlik <laughs> gel <gene>. ha, koçak geldi. <laughs> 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 Bozan seni sert övleden yabancı ağlarım. Səni şər səvlədə bağlaqlara, va andı çıram səni, məxmər sulvaram ay bozax sulvaram. Əgər məni bu da vadam qurtar xeyr, əgər məni bu da vadam qoyur, tən sən qızıldan gümüşdən səni ay varam ay bozasna.

Əziz əziz xanımlarımız. Əlinizə qələm və vərəq və və götürün, ekranlara daha yaxınlaşın, çünki hələ az irəli bəsiləcəyik. Sözümü özüm yiməyi sevənam, amma bu yimənin adı iki dəfə dəyişdirilib. Ad nə idi? Bahar Bey. Bahar Bey. Bu nədən ibarət idi deyəcəyəm indi. Deməli, əsas biz nəyə görə yavaş-yavaş hazırlıqları görmüşük ki, iş prosesi çox uzundu. Və vaxtımızı çaşdırıb və siz təfərrüatları hamısını görəsəniz, biz bunları elədi hazırlıqları. Burda Bizdə hmm. taçam çox maraqlıdır. Qon beyni, qara çiər və ve... Buyur, buyur. buyur. Hı -hı. Bu da ayrıca suda qaynar. Əgər e, su da qaynadırsan, qaydı çıxardıqdan sonra əzirsən, bağbeyn deyilir adına. Yox Allah, indi başla bunları əzmə. <Sessizlik> Ən necədir vəziyyət? Allah. Əziz, bunu mən də burada deməli. Qoyunun qara ciyarı mı? Və nə var ki, bir də burada var? Yə, qoyunun qara ciyarı, bir də şey, bağır deyindi də, de, quyruğa qatılır. Qara ciyarı çəkilib quyruğa qatılır. Am bu qara ciyarı bir də bir budur. Hə. Qaçın bunu bura. Hə. Hə, qarışıq, bağır deyindi qar qarışıq. <laughs> Çi nədir ya? Biz xanım oğlunuz istəyir. Bir ev ikinci ev, üçün qalara. Əsiz deyirəm də, əsiz bundan sonra haqsı çıxır olar? Nə qədər istəyər də, güclü görər. Həyətsə də də belə. Əlinizə sağ. Özdünüz qorus var olsun. Çox sağ olun. Çox sağ olum xanım. Sağlıq qorus var olsun. Xala çox sağ ol. <laughs> Allah burada yaxşı deyib. <laughs> Qıza lazımdır əgər bilmey, o da ev işi, paltar kişi, köhnə yamaq, yundarama, darama, səhnə saranı süpürür, kasanı qabı üfürür. Ben keçdim işimə. Keç. <laughs> Allah sağ <sabır>, rahmet rəhmətin. <laughs> <laughs> Təlikiz amma ki şulduz gəlir. İlk dəfə bunaya yaxlaşıb yenəsə mən də 2.5-li göstərmirəm. Hal olsun imxan. Baxtir isə belətdirsin də, aktyor isə hər şeyə bazar malıdır. Düzdür? Sənə kömək eləmisən? Hamıyam. Amma görsəmünsüm səgiram. Ha, aktyor isə hər şeyə bazar malıdır. Tamam. Kulu, şarjı sunulmaz <laughs> mı öyle? Baba bela. Aaa! Doldu, buyur ayla, buyur Çip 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 çip... Çip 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 çip... Çip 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 çip... Çip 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 çip... Böyle. gelir. Ya bura payızlı, bular böyle. Aa! Ay hadi payızlı gelir, ha. Hündüş gelme. <laughs> attın karala, kaldı sarala sarala Almanı attın karala kaldı sarala sarala Dalarda döndüm varala Atırma köyün ay sarı şefken Atırma köyün sarı şefken Yarı maralısam Özü göğüşen sözü göğüşen Dalar maralısam əsəri yurun ışıq səmışı nə evet. ola əzizəsi bizə zəhmət olmasa final superti dəmrəyinə əziz deyək sənə yona sona ələ həzan söyür sən toyri başında qıza gül şəyin bir oxşasın telimi dalana günəyim səri sənlərinə gül çiçəyi saçına düzdüyüm yadım başlasaq. Artıq deməkdir ki, işimizi bitirmişik. Çox düzü bir işlərimiz qalıb, az qalıb. Hal-hazırda biz nə edirik? Bayaq qeyd etdim ki, alçı tursun. Aha, tuturam. Öz-özün turslar olar. Amma onunla eləmisinizsiz? Onunla mən heç vaxt eləməmişəm. Birinci dəfə də eləyirəm. Xala göstərsin mən necə eləyim. Deməli, alçanı dəri. Və nə qədər qaradır? Xala, pişənə qədər, hə? Hə, o tam qaynaşdı ki, dənə çıxır alçıdan dənəsi-dənə durur, əziyəzik, sonra əlimlə qarışdırırsan. Əzilir. Deməli, alçanı bişiririk və sonra bax belə, aşçı zənnə, tam qaynayır. Tam qaynayır. Hə. Və sonra belə aşçıdan əzirik, hə, xala. Hə, bə. Hə. Amma mən bir şey dedim. Deməli, mən belə alçanı hə, duzlu suda qaynatmışam. Bir az belə qabığından ayrılıb, bax belə də bu vəziyyətdə qoymuşam balkona, üstünə tənzif çəkmişəm və quruyub. Qurub alçı olub. Hüldür Ama çok uzun değil. Ben gitmişim, çevirmişim, yaş tarafını koymuşum yukarıda. O, turşu o Turşu, ha. da turşudur. Ama bu lavaşı Bu lavaşıdır. Şehir şeraitinde la ben o turşunu kurup. Halal sizin halalar balkonda. Bir de halal bunu böyle ezirik. Bu püresi çıra ha. Püresini sereceği oran. Sonra halal bunu sinüsünü çektik. Onun cemi olur da demiyorlar ki. Osa nə qədər qalır? Harda saxlamaq lazımdır bunu? Kölgə yerdə gün duruq qürçü eləməsin, mağarada, kölgə yerdə o qoruyur, qorumaq lazımdır. Budur da qotmaq lazımdır, kölgədə. Bir simdi azarduza yotaşılmış azarduzdan əlavə elə eləyəcək ki, xarab olmasın. Hərisi bir söhbət eləyir. Ay dayı, siz yedisi tələkəməsiniz. Bəli. Heç bilməyən nə şey sırrınız danışırsız, kitərkəmə nə deməyidir? Tələkəmə desən bilsən köşüşsək kösər olmuşuq. Bir yerdə otaq olmamışıq. Köşüş getmişdi yaylağa, qayıdıb gəlmişdi. 1950 Malqarayla. 1951-ci ildə otaq olmuşuq bu kəttə. Bu kəttədə oturanlar təsərrüfatla məşğul olmuşuq. Malların əkiləcəyi. Siz necə? Ay Allah, çətin olub. Belə bir hər güclü olan kişi ilə bir evdə yaşamaq, bu özü də hal özləri olan güclüdür. Ya o da tərəkəmədir axı. Heç vaxt omdan ailə qurandan bəri bir söz söyfəsimiz olmur. Çiyin-çiyinə işləmişik. Evladlarımızı yekələndirmişik. Allah sağ salam. Heç söz elmiş şey, pişmiş şey, torpağı, məsəl, yox. İndi kişinin evə gəlib acığı tutanda qadının keçməlidir. Yəni acıqlı gələndə qadın onu bağışlamalıdır. Nədim sərgardım çünün narahatlığı var ki, açıqlı gəlir və onda güləgülə -gülə qarşıla, onun həssis suolu. Amma sonra kişi də elə birgəndən ki, o, o sərtliyinə görə yumşaqlıq onda. Soru yumşaqlıq, görür ki, qadın danışmır. <laughs> hə, cavab ver. vermədi, hə. Armudlu stəkanda çay Baxtlı evlərimə salam göndərirəm. Əleykum salam. Zakir müəllim, gəlin. Həriniz qorus var olsun. İnsanlar Afan elələrindən salamlar. Bu arada əstamışaş salamız. Bizim Facebook səhifəmiz var. Əgər siz də siz ki, Biz Əməkçi Sözər kollektivi sizin şəhər və kənddə rayonda qəsəbənizdə çəkiliş eləyə, hətta xarici də bizim üçün problem deyil. Zəmətke Sözər Facebook səhifəsinə daxil olursuz, müraciət edirsiniz, yazırsınız və biz canlı ilə başa gəlib sizin də evinizə çəkiliş eləyirik. Öncüne teşekkürümü bildirim. Zakir, elin onu var olsun. Sağ olun. Da, siz bağışlayın da, özür istedik. Orusu siz. Çok sağ olun. Kişi ailede necə olmalıdır? İlk günə özünü necə aparmalıdır? Qadın ilk günə özünü necə aparmalıdır ki, o ailen uzun ömürlü olsun. cemiyet üçün də olsun. Yəni evet, kişi də, oğlan da, qız da elə olmalıdır ki, ikisinin də xəsiyyəti bir-birinə uyğun gəlməlidir. bibindən də həyat quranda məhraman olmadılar. Onlar xasiyyətin bilməzdilər. Onlar nə təzimi evə bu həyat qurmadılar ki, taym olsun. Əgər oradan da öz yarını tapırsansa həyatda, sən həyatda uğur qazarsan, xoşbaxt olursan. Yəni qadın kişiyə kömək etməlidir. Kişi də ailəsinin qadrını bilməlidir. Kədrin. Yəni bu bu cürdür. Gəlin də birimizin qədrini bilək. Əslən açaqlaramız, siz çox qısa rekablara baxın. Biz də kölgədə oturub final çənin, işi prestrat eləyəy. Reklamlarda sura, möhtəşəm olacaq. Siz də çox sədaqətli olduğunuzu bizə açıq elədiniz. Şərat yaratdınız ki, biz çəkişəy. Xalas sizə çox söyləyirəm. Allah köməyiniz olsun. Çox sağ olun, əziyyət çəkdik. Zakir müəllim, sizə də təşəkkür edirəm, minnətdarım bizə. Zəmoham, sizə. Sizə çox gözəl bir gün keçirdim bu günləri. Çox bu gün müsbat enerji ilə dolu bir gün keçirdim. Dan təşəkkürümü bildirəm. Xüsusi təşəkkürümüz var şəxsən öz adından və Çəkiliş qrupumuzun adından İmirli rayon icra hakimiyyətinin başçısı cənab Viliyam Hacıyevə. Sərxanlı və Buluğlu kənd icra nümayəndəliyinə və İmişli rayon mədəniyyət və turizm şöbəsinin işçilərinə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bizim bu günkü çəkilişimizə çox böyük ümldüz və dəstəy oldunuz. Təşəkkür edirəm. Amma bu dostum deyil. Bağıqda hamı hədiyyə veririk, bircə siz qalmışsınız. Bizim təşəkkürə dəstəyimiz var. Diləs təbəvüt kommunikasiya. Bu qız kitabəvət kommunikasiya diləxanım. Birinci tələvüz klinikasında heç bir kimyəvi dərmanlardan istifadə olunmur. Özü bisket öz ki, kimyəvi dərmanlar elədi ki, insanın bir orqanına xeyir versə, digər orqanlara ziyan vurur. Bu o səbəbdən klinikada təbii müalicə üsullarından, metodlarından və bioloji preparatlardan istifadə olunur və bu səbəbdən klinikası müalicə edir zərər vurmur. Buyurun, bu sizin. Bu nədir? Deməli, bir dənə ultrasəs daxili orqana ultrasəs müayinəsi pulsuzdur. Qalamoni və mançellər 20% endirimli. Bu sizin, Zəmhəxan, bu da sizin. Çox sağ olun. Ay baba, zəhmət ki şuduzlarımız içinizə yardılar yoxdur yox. Yaradılar, çox sağ olunlar. Allah razı olsun. Siz əziyyət çəkdiniz. Ağsız oğru çox əziyyət. Yardılarınızdır. Heç gəlmir də. Şakir müəllim, mən oruzam. Allah şükür gözəl azad canım. Allah sizdən razı qalsın, razı olsun. Çox sağ olun. Gələn ayaqlarınız var olsun. Və salam. Artıq günün batması çox az qalıb. Biz də bayaqda səyəcəyik gün ərzində qoğaq qarşılığınızda salaırsınız. Bu təcili sıxlıqdan keçikməyə. Gəlin biliniz, axı mə siz ifa eləyin. Biz rəqs edirik. O vaxtaca hava qaralacaq. Bir yığıt da ilə bir yerdə ifshamızı açaq. Allah şükür. İnşallah. Kürüsüz. Bəxtərlə səsənə. love oh, Ve bakiye yol açmıştı. Və İmişli parkından keçəndə gördüyü tək düşüb gəzmək lazımdı çünki parka vaxtımız yoxdur. Gəldik bura. Yorulmamısız yoxsa? Qətiyyən. Başdan biz şəkilləşdik amma adama elə bir ə, güc gəlir, qüvvət gəlir ki, mən burdan hiç getmək istəmirəm. İnarsız müəllimə, mən şəxs öz adına deyir ki, mən İmişli ilk dəfəyidim və İmişli təsiratın yox idi. Bu gün çox özə təsiratlarla qayıdıram. Sizə necə gəlir? Doğrudan məndə də Buna da bağlı olursunuz İmişli də. İmişli də olmuşam mən. Gəzmisiniz yoxdur? Yox, bu gün bu gün gəzməmişəm, bu formatda gəzməmişəm. Çox yüksək təəssüratım oldu imişlə haqqında. Ümumiyyətlə çoxları deyir ki, yeni icra başçısı gələndən sonra Hüseyn müəllim gələndən sonra çox dəyişiklik görmüşdür. Bu işdə görürəm. Və davam Bütün rayonlarımızda Azərbaycan biz qarışıq-qarışıq gəzmişik. Doğrudan da Azərbaycan çox inkişaf edib. Hətta rayonları çox gözəl olub. Bakıda belə fontan yoxdur. Mən yenə fontan gəzəcəm.